Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Rusiya Moldova'ya hücum qərarı qəbul edib. Kreml artıq hücum üçün dəqiq plan hazırlayıb. Qazet Az xəbər verir ki, bu barədə Ukrayna kəşfiyyatındakı mənbəyə istinadla Times nəşri yazıb. Mənbə bildirib ki, biz Kremlin Moldova'ya hücum qərarı verdiyini hesab edirik. Moldovanın taleyi çox önəmlidir. Əgər Rusiya o əraziləri nəzarətə götürsə, Ukrayna yüngül hədəfə çevriləcək. Əgər Rusiya Nestriyanın müstəqilliyini tanısa, bu artıq Moldovanın ərazi bütövlüyünü pozmaq və birbaşa təhdid olacaq. Donbas ssenarisinin təkrarıdır. Sonra onlar böyük silah göndərəcək, daha sonra ərazini Rusiyaya birləşdirməyə çalışacaqlar. O bildirib ki, Moldovanın işğalı Ukraynanın qərb tərəfdən də işğalına yol açacaq.